Vallahi o derecede benim sevadım yok. Bize bari de benim hiç bir söz diyebilmem. Yaşayış tarzınızdan memnun musunuz mu belə deyim? Öz büdcənizdən, gəlirlərinizdən? Yani ailəni dolandırmağa bəs edir mi ürəyiniz deyən yoxsa? Ürəyim istəyən kimi yox. Allah'a şükür, kifayət qədər. Çörəyimiz var yeməyə. Qalmağa evimiz var. Bunun üçün belə bir problemimiz yoxdur. Mənlikdə öyle içər. Niyə? İçər ilə maraqlanmıraq, çəkilir. Oğruların büdcəsinə maraqlanmıraq. Oğruların büdcəsinə maraqlanmıraq. Maraqlanmıraq, inansız. Öz büdcənizdən razısınız mı? Yəni, dolanışı, gəlirləriniz? Razıyam. Mən dövlət işində işləyirdim. Bu yaxınlarda dövlət işinə xaric oldum. Amma yani bu dəqiqə elə bir zamanədə yaşayırıq ki, yani hər şey hasantı, rahatdır. Yani iş tapmaq da zərdir. Yani rahatdır. Mənim büdcəm yaxşı olsun, vəssalam. Mən başqasının büdcəsini deyirəm ki. Azərbaycan büdcəsi yaxşı olsa, siz də büdcənizə hər halda. Sözsüz ki. Nə düşünürsünüz? Məsələn, sizin büdcəniz indi yaxşıdır mı? Yox. Yox. Mən Azərbaycan büdcəsinə razı deyilsiniz. Belə dolanmaq olar, amma zəif. Zəif. Şəxsən mən zəif dolanıram. Hər halda liderim Zarxanidir. Yəqin ki, yaxşı idarə edir, onun üçün maraqlanmağa ehtiyac yoxdur. Necə düşünürsünüz? Maraqlanırsınız mı? Mən də bu iki dənə razıyam da, yaxşıdır da, zərər yoxdur. Şikayətimiz yoxdur. Ama bəs bu neftin, məsələn, büdcənin xeyir hissəsinin neftdən formalaşması məsələsi var. Məsələn, neft qutarsa büdcədə problemlər yarana bilər. İndi o dövlətin siyasətidir. Biz oradan nə başa düşə bilərik, nə deyə bilərik. Yəqin yaxşı olar. Yox, qızım. Maraqlanmısınız. Nəyə görə? Çünki büdcə təşkilatında da öyləm.